Kanalımıza müraciət edən Zərdab rayon Böyüktəkə kənd sakini Rasim Abdullayev bildirir ki, o 1-ci Qarabağ müharibəsində iştirak edib. Deyir ki, həyat yoldaşı xəstədir, övladı Gizir Nurlan Abdullayev isə şəhid olub. Övladını itirdikdən sonra isə onlara kömək edəcək heç kim qalmayıb. Rasim Abdullayev müharibə iştirakçısı olduğu üçün ona ayrılan aylıq müavinətin artıq dayandırıldığını, bununla bağlı müraciətlərinin isə nəticəsiz qaldığını qeyd edir. Təfərrüatlar video reportajda. İfadə verə bilərəm ki, 2093-cü ildə Qarabağa getmişəm, Qarabağ veteranam. Yəni 1993-cü ildə. Bəli, bəli. Bu uşaq da 2094-cü ildə dünyaya gəlib. Ya ana sağlayıb o uşağı, nə zulmdan sağlayıb, mən xəbərim yoxdur. 2 il yarım məsələn ana sağlayıb. İndi oğuldur da, yəni getdi Allah şükür, əsgərliyini da çəkdi. Gəldi yenə sevindim ki, mən getişəm yə Qarabağa. Dedim, a kişi getmə də, yan baxdımda, özüm də getmişəm. Dedi, yox ata, mən yolman ayran varsam, torpağı qorumalıyıq, biz getməliyik. Özüm də pensiyacı adamam, 1999-cu ildən pensiya alırdım, 22 ildə pensiya alırdım. 2016-nın oktyabr ayın 24-ü günü ikinci qrup olmuşam. 2 ay pensiya almışam, ikinci qrupdan 145 manat. 2017-nin yanvar ayından uşağın əmək haqqından hesablanıb ki, mən yəni ki, bu gün 6 ayım tamam olur ki, həmin uşağın pensiyası yanıb, məsələn, mən aldığım pensiyadır. Bu yəni ki, gedib bu Azərbaycan torpağı üçün, bu oğlum namusumuzu qoruyub, Azərbaycan torpağını qoruyub. Amma mən belə baxanda bir hörmətsizlikdir. Ya mən də istəyirəm bunu cənab prezidentimiz bizim səsimizi eşitsin. Dəfələrdən məktub yazmışam o onun üstünə, bu bunun üstünə. Mən şəxsən bu gün narazılığım budur ki, bir şəhid atası olaraq mənim oğlum gedib torpaq qoruyub. Yəni Sahil Babayevin özünə mən özüm şəxsən məktub yola salmışam mart ayının 9-u günü. Birinci Sahura Qafarov deputat oğlum deputata vurmuşam mart ayının 9-u günü. Martın 14 günü mal cavab gəlib, bir cavab da gedib oraya. Hələ bu günə tam ondan bir məlumat yoxdur. Mətuflar yazmışam, hələ mətuflara yazılır ki, deyər, yaxşı, ekol sənətini istəyir, mən ekol sənəti ilə vurmuşam, kompüterdən vurulub, üçüncü də həmdir. Fevral ayın 9 günü vurulub, mətuf gəlib, fevralın 2-si günü. İkisində yazılır ki, yəni ki, ekol olsa, bu mətuf hara, bu hara. Mən xahiş edirəm ki, bu şəxsən, bu bizdən ötsən qoyubsa, bizim bu torpağımızı qoruyubsa, bu şəhidin qanın pılın yemək olmaz. Şəxsən mənim sözüm burdan Sahil Babayevə. Bu borda haqsı olmaz ki, mən özüm 96-cı ildən bəri zulüm çəkirəm. Mənim əyəqlərimin altı pis atmaz ordum. Mən gəzəmirəm. Mənim oğlum sağ olsaydı, istəmirəm mən hökumətin pılın. Ya Sahil Babayevdə baxsın, hansı tərəfə narazılığı varsa o pul da bizəsinə qoysun, maya ehtiyac yox. Bəlkə sabahdan deyəcək ki, şəhid pılıdır, prezident təqaidimiz. Bəlkə onu da sabah ala bilər o bizim əlimizdən. Mənim qardaş, başlayalım, xahiş edirəm, səsimi efirə verin, məsəlsin bizə bu can deyilir. Yenə deyirəm dəfələrdən, Allah köməyiniz olsun hamımızın. Bu günətən mən Nurlanın iş yoldaşları hamısı bizə gedirək. Onlar bizim halımıza yanır, amma mən baxanda belə hökumət tərəfdən yanan yoxdur. Mənim əlməyim odur ki, mən bugün mənim oğlum arxamda olsa, mənə heç nə də ehtiyac yox. 22 ildə alınan pensiyan adam kəsir bu botda. Mənim yoldaşım satıb mitildədir. Mən şəxsən iynə dərman almağa gücüm yoxdur. Manədən, manə nədir? Mən eko demişim, ekon yollamışam, mətubda satıb peçatlı öyümdədir. Yəni siz o göndərilən tələblərə uyğun olaraq hər bir müayinəni də keçmişsiniz, lakin buna baxmayaraq sizə yox cavabı gəlir. Yox cavab gəlir. Nə də ki, bugündən sonra mən heç yerə getməyə, 6 aydır mən getmədim, Göcəyə getmişəm, Kürdəmirə getmişəm, bu otda haqsız olmaz. Yəni mən otduğum yerdə də mənim məhəllim bərpa olacaq. İki çıxış yol var. Mənim oğlum qayısı, görsü kürəyimdə, arxamda dayaq istəmirəm. Onun qan pulu verilməzdir, çünki qanın pulu. Mən kömək istəyirəm cənab prezidentimizdən. Ona görə istəyirəm ki, bəli, o televizorda çıxır verilişlərdə həməşə deyir ki, şəhidlərin arxasında durmuşuq. Həməşə deyir. Mən də ondan kömək istəyirəm ki, durduğum kimdə bəli, istəyirik, durmuşuz arxamızda bəli. Xahiş edirəm mənim əlimi bərpa eləsin. Şəxsən prezident, cənab prezidentimizdən.